Çünkü məhbəsdə ağır bir sınaq qarşısındadır. Bugün Qubad bəy kimsə evlat kimi, kimisi qardaş kimi, kimisi dost kimi, kimisi siyasi rəhbəri kimi müdafiə edir. Və təbii ki, bu statusda hər kəsin müdafiə eləməsi, sadalan statusda bir növ həm məsuliyyətdən borcudur. Bunların hamısının yanaşı bütün Azərbaycan ictimaiyyətində belə bir fikir var. Qubad bəy müdafiə olunmalıdır, Qubad bəy azad olunmalıdır. Məhz ona görə ki, Azərbaycana lazımdır. Qubad bəylə alim kimi, nə bilim, bir ictimai xadim kimi çox sözlər deyildi. Məsələlərin o tərəfinə qətiyyən toxunmaq fikrim yoxdur. Mən siyasi təşkilatımın rəhbəri olaraq Qubad bəy haqqında bir neçə kəlmə söz demək istəyirəm. Əvvəla, hamımız kifayət qədər böyük təcrübə, yolu keçmiş insanlarıq. Və deyəcəyim məsələlərdən mənə elə gəlir ki, hamı hər şeyi götürəcək. Necə oldu ki, mənim yolum Qubad bəyə kəsişdi? Şəxsən özümdən gedir söhbət. İndi qədər Azərbaycan cəmiyyətində, əsasən də siyasi çevrələrdə, ADR-lə bağlı çox fikirlər, yaranması ilə bağlı çox fikirlər səslənir. Bir Allah, bir də burada Hüseyin bəy şahiddir ki, səslənən fikirlərin heç birinin reallığa aidiyyəti yoxdur. Heç birinin. Qubad bəylə mən ilk dəfə 2011-ci ilin 2 aprelini günü görüşmüşəm. Yəni, siyasi müstəvidir. O vaxtda da rastlaşmışıq, salamlaşmışıq, eləmişik. Siyasi təşkilatların əksəriyyətində ütülü siyasətçilər deyilən bir tərəqə var. Açıq deyirəm, o görüşə qədər Qubad bəy o kateqoriyada qəbul etmiş olmalıdır. Orada polisinin yüzə gəlməsi, hansı ki, dubinki ilə vururdular, həbs edirdilər, aparırdılar, maşına soxurdular və s. zoraki formada və insanların haqqı, hüququn konkret olaraq çox sərt şəkildə müdafiə eləməsi mən diqqətimi cəlb edəm. Sonradan bir balaca görüşlərimiz intensivləşdi. Və müsavatın qurultayı ərəfəsində o münasibətlər bir az ısıqlaşdı. Düzü, mən heç vaxt müsavatın üzvü olmamışam, ancaq xarakterəcə, ideoloji təməl prinsipinə görə mən müsavatçıyam. Partiyam üzvü deyirəm yalnız və müsavat partiyasının ümumiyyətlə taliyyə ilə bağlı hər şeyin marağında olmuşam. Ancaq yaxşı mənadır. Və bugün özündə də o fikirdir. Seçkilərin nəticələrindən sonra və mən əvvəldən bayaq burada bir fikir qurulandı. Əvvəldən Qubad bəyin ucuzdurulacağını demişdim. Bu barədə bizim dəfələrlə söhbətimiz oldu. Hüseyin bəyin iştirakında. Məhz ucuzdurulacağını. Çünki bildiyimiz, gördüyümüz, götürdüyümüz çox şeylər var. İndi ucuzdu mu, ucuzduruldu mu reallıq ortalıqda? Və partiya daxili bir çəkişmə başladı. Kimisi haqqı uğrunda mübarizəyə qalxıb, kimisi haqq olduğunu ortalığa qoyur və inzibati resurslardan istifadə edir, inzibati tələblərini irəli gələn vəzifələrini, səlahiyyətlərini istifadə edir, qarşı tərəfə əzir. Mən onda Qubad bəylə, əvvəl Hüseyin bəylə söhbət etdik, sonra üçümüzün birini görüşümüzü getirdik. Mövcud olan enerjinin partinin daxilinə axıdılmaması üçün partiyanın işinə hər hansı bir maneçilik yarada biləcək düşüncəsindən qaçmaqdan ötürü məhz bir hərəkatın yaradılması ilə bağlı düşüncəmi görürsün. O vaxta qədər açıq deyirəm ki, müsahibatçıların əksəriyyətində partiya daxili bir fraksiya yaratmaq təşəbbüsü var idi. Və fraksiyasılığın nəticələrini mən KKCP-dən gördüyümə görə heç bir effekt verməyəcək və burada düşmənçiliyin daha dərini çatan işləyəcəyi qənaətim bölüşdüm. Mərkəzdən çəkilirsiniz, partiyanı idarə edirlər, burada formalaşırsınız və bu işdə mənə sizə yardımcı oluram. Bəlkə gələcəkdə bizim də yolumuz elə məhz bu platformadan müsavatla birgə adlanmamağa sövq edəcək, səbəb olacaq və s. Və Qubad bəyəm dedi ki, mən dostlarımla məsləhətləşim sonra, bir neçə görüşdən sonra və belə bir hərəkatın yaranılması ilə bağlı fikrin
hamı tərəfindən qəbul olunduğum şikayəli görüşümüzü ifadə edir. Niyə məhz Qubadır? Yenə deyirəm, keçdiyimiz müəyyən yol, topladığımız müəyyən təcrübə, inandığımız, etibar etdiyimiz bütün siyasi təşkilatlar, siyasi liderlər haqqında bizdə kifayət qədər müfəssəl bir informasiya deyil, qənaət formalaşdırmışdı. Və yaşımızın da elə bir çağı idi ki, biz səhv edə bilməzdik, qətiyyən. O dövrdə bizim bir fraksiyamız var idi, Demokratik Birlik Fraksiyası, Rafiq bəy də burada iştirak edir. Tam tərkibdə həmin dövrdə ADR-in tərkibinə daxil olur. Niyə məhz Qubad bəy söhbətinə gələndə, o 2 il müddətində təxminən görüşlərimiz nəticəsində dürüst, səmimi, korrekt, həddən artıq bir insan obrazı yarandı, qənaət yarandı mənim özümdə və Qubad bəylə yoldaşlıq etmək olar, Qubad bəyə çiyin söhkəmək olar, Qubad bəylə bir yolu yürümək olar. Düşüncəsindən yana bax, bu qərarı vermək təşəbbüsündə oldu. Bu Qubad bəy etdiyimiz təkliflə bağlı düz bir il əvvəl, 14-cü ilin payızı idi biz bu söhbət edəndə, ancaq 13-cü ilin payızında eyni fikir mən Cəmil bəylə görüşmüşəm. Ki, Cəmil müəllim, bizim də müəyyən təhsil imkanlarımız var, sizin də ətrafınızda kifayət qədər ciddi bir gənclik təbəqəsi var, bəlkə bir hərəkət formasında bu enerjini itirməyək. Və Cəmil müəllimin özünün həm iddiam olmayıb, davam olmayıb. Həmişə imkanlarımı o birinci ilə layiq insanların yüksəlməsinə sərf eləməyə qarşıma məqsəd qoymuşam. Və sona qədər də bu yolla varıq. Sona qədər. Qubad bəy haqqında formalaşmış fikirlərim konkret olaraq 9 ilə yaxın müddətdir ki, onunla bir yerdə bizi yürüməyə sövgüləyib. Mən inanıram, bu təşkilatın da perspektivini inanıram. Qubad bəyin də Azərbaycan cəmiyyətinə lazım olan istədiyimiz enerjini səhv eləyərək qismətimizə kəsilən, təbii ki, burada yalnız bizim çabamızla deyil, həm də bir ilahi bir qüvvə olduğu düşüncəsini deyəm. Qismətimizin onun timsalını tapacağı qənaətini deyəm, konkret olaraq. Nə xoş ki, bizlər bir aradayıq. ADR partiyasının digər partiyalarla müqayisədə 1-2 fərqin demək istəyirəm. Biz həmişə münaqişələrdən qaçmışıq. Həmişə. Yəqin ki, elə bir münaqişələrdə təşkilat almaq, iştirakimizi indi əgər kimsə müşahidə edəmək. İkinci, ən üstün tərəfi, bayaq ütülü siyasətçilərdir. Bu təşkilatın üst və alt tabanının rəhbərliyinin əksəriyyəti təşkilat adamlarından formalaşır. Təşkilatı bilən adamlarından formalaşır. Məhz bu boyda təlatümlərdən belə yana bizi hər hansı bir formada bu proseslər təsir etmir. Qeydiyyatımız yox, üzərimizdə bu boyda baskı, sərdimiz həbsdə və s. 6 ildə kənarda. Ama təşkilat yerindədir. İçəridən nə hiss etməyə çalışdılar, hər şey suya düşdü, gözümüzün qabağındadır. Və yolda sona qədər varıq. Qubad bəyi, onu bütün sevənləri təbrik edirəm və yolumuzda uğurlar. Sağ olun, təşəkkür edirəm. Birini yandır, biri söndür. Yandır. Yandır. Siz söndür. Gelin ey çalak. Doğumcunun nazarı. İnşallah tezliklə azadlığa çıxar Qubad bəy, onun azadlıq tortunu kəsərik. Bütün cəmiyyət qarşısında, bütün Azərbaycan xalqı, hər kəs onu səbirlə gözləyir, buna əminik. Bir çox dostlarımız zamanında, hələ indi özünə deyirlər ki, ADR hökumət projesidir. Əgər hökumət projesidirsə, o təklif məndən gəlir. Mən hökumətin adamıyam. Salamat işlər. Sağ ol. Doğum günü mübarəkdir, rəis. Qabları zəhmət olmasa...